Sual verilərik ki, kəbində ata ata olmasa, amma atanın o kəbinə razılığı olsa, kəbin sayılır? Oğlanın atası kəsdirim, amma atanın razılığı var, ata o kəbində iştirak etməyib. Mütləq iştirak etməlidir. İştirak etməsə kəbin sayılmır. İştirak etməsə kəbin sayılmır. Çünki Peyğəmbərimiz sallallahu alayhi ve sellem buyurur ki, "La nikahi illa bi wali va shahidi adil." vəli olmasa və iki ədalətli şahid olmasa kəbin yoxdur. Yəni o o məclisdə vəli də iki şahiddə iştirak etməlidir. Yəni gələ bilmirsə hələ ən azı danış, yəni əlaqə qurulmalıdır. Hələ onun özündə də ixtilaf var telefonla əlaqə qurularaq e, kəbin kəsilməsində belə ixtilaf var. Ona görə vəli məclisdə iştirak etməlidir.